Salam əziz və dəyərli izləyicilərimiz. Hər birinizi, hər vaxtınız xeyir olsun. Hər birinizi xoş gördük. Bugün olan birinci videomuzun çəkilişinə başlamışıq. Bugün mənim atamın verilişini mən aparacağım. Atam Bakı şəhərində olduğu üçün bugün mənim videonu mən çəkəcəm. Bugün mənim ilk olaraq Günel Balagidə gəlmişik. Günel Balagidə görülən işləri çəkəcəyik inşallah. Allah hər birinizdən razı olsun. Allah bütün İzləyicilərimizi qorusun. Allah bütün müsəlmanları qorusun. Amin. Və xahiş edirəm, like atın və kanalımıza abunə olun. Keçək videomuza. Günə sabahın xeyir. Nətərsən? Yaxşıyam, sən nətərsən? Yaxşıyam, sağ ol. Buradan bütün əmilərimə, bibilərimə deyirəm ki, çox sağ olsun. Sizin sayənizdə bizim bu evimiz bu boşa çatıb. Allah hamınızın ruzinizi, bu cibinizi dolu eləsin. Əvvəllər mən utanırdım. Əvvəllər utanırdım, köhnə evimizə sinif yoldaşlarımı çağıra bilmirdim, utanırdım. Amma indi sizin sayənizdə təz evimiz başa çatır. İnşallah adı günümdə, martın 14-ü adı günümdə təz evimizdə qeyd edəcək, sinif yoldaşlarımı çağıracağım. Allah hamımızın ruzinizi bol eləsin. Təz evimizi görəndə həmişə gözlərim dolur. Gözlərimə inana bilmirəm ki, bizim də artıq belə böyük evimiz var. Allah hamımızın canı sağ eləsin. Arxa dayağım sizsiniz, ümid yerim sizsiniz. Hamınızdan çox-çox xahiş edirəm ki, bizə dəstək olun, bizim evimiz başa çatsın. İnşallah olarlar. İnşallah. Və əzizlər, bu günlərim 3-4 nəfər vəsait yollayıbdır. İnşallah atam Bakı şəhərindən gələndə özü yalan edəcək kimə yollayıblar və kim tərəfindən yollanıbdır. Allah bütün uğurlarını bol eləsin, Allah canlarını da sağ eləsin. Amin. Sabahın xeyir günə mi? Sabahın xeyir günə mi? Xoş gəlmişsin. Sağ ol, yorulmayasın. Sağ ol, sağ ol. Dostlar, üzgün çəkirik inşallah. İnşallah. Bugün sabah, Allah'ın köməyində tutarəcək. İnşallah. Bir tutara bilmərik mi, sabah tutarəcək? Barı qoruyub da eləmi? Hə, yaxşı, normal. Açar vəziyyət. Salam açıq, çox sağ ol. Hava qəşəng istəyir. Hava yaxşıdır, şifakın qədər buyurdu ki, gözlürüm. Çəkib bir gün sizin deyən vuracaq qurusu. Yox, hələ ki. İnşallah, inşallah. İstəyəcəkən bizdən apardın, ha? Hələ. Hələ, bir sağ olun, ne apardın? Çox güzel. İşıq yanmadı. Onun yönədə. İşıq yanmadı, çoxdan qıtarar. İşıq yanmadı, nez qıtarardı? Generator gətirdik. Generator qoşaq edin, işıq yanmadı. Çoxdan gətirmirdiniz. Açıq qaldır, yuqarda çəkdik. Onun yönədə. Bir istirahat eləmək istəyirdik. Eşənə söz vermişdik, yeni gəldi eşə. Atam inanmırdı, dünən qıtararsız. Dostlarım, dostu, geç qıtardı. Əsəl o da qıtardız. Hə, söz verməsəydik, bir istirahat eləyək. Bir dəfə də görə, elini qalırıq. Bəli.
İnşallah düzdükten sonra perdeleri bağlayınca çizim perdeleri bağlayın. Sonra balık atalım. İnşallah, inşallah. Nasıl kurusun? Tamam, işin kaydası var. Kaydasına gelin. Yani perdeleri var, rahat olmasın. Şöyle yaşlı olsa günlerini inşallah yakınlıkla takip edeceğiz. İnşallah, inşallah. Allah'ın çömeği. Çömeği ise Allah çömeği olsun. Amin. Allah sana sağlar. Çok az bir işe kalmıştı. Ya, böyle bir şey kalmıyor. Esas korkun işler gelipti. Buradan neler üzerinde bize verdi? Sinemoba tutarsın, güzel çıkarsın. Hmm. Hatta güzel. Şimdi geleceğim, bu yüzden sonra bir yüze bıraksın. Yok yok, aklımda da istiyorum. Üzdüydü da bu. Bir daha az yerim var burada. Tutarım ben burada. Hmm. Abi divarcı yedin, ben bu çabukta ikisini de bir yerine nerede? Atam Bahçeşehir'im dedi. Yaz yeri var. Allah emanet olsun. Zengi yetiş git. Süserde. Güneş dinleyince. Dostum. Yardıma sade verdim. Enzi yazdım. Bir dakika mısın? Enzi yazdım. Bəli, çox super, super. Batı qabırlayacaq inşallah ondan sonra emulsiyasını vurur. İnşallah. Bir polo şimokası gelir. İş qaydasından gelir. Batıcılık biraz vaxt verir, bunu aldı. Bəli, bəli. Yaşlaş olmaz. Hava da geçen gününü kesin. Ha, hava yaşında bir yerden duruyacak. Kömektir o bir şey. Beş de yavrum ya. Gördüğünüz gibi mesleğinizde növbət otan iş profkası vurulur. Tifardan iş üçün düzü iş profkası vurulur. Bilmiyorlar ki tarz tutanlarımız tarz. Ben kullan bu arasın. Gördüyünüz kimi əzizlərcə növbəti çəkilişimizi Elnar abinin həyətində eləyirik. Sabahın xeyir Elnar abi. Sabahın xeyir qadaram, xoş gəlmişsən. Sağ ol, yorulmayasan. Sağ ol qadaram, sağ ol. Allah köməyin olsun. Buranı təmizliksən, hə? Hə, qadaram. Nağarsın, neylesiniz? Sizə salamatçıda Allah çox çox xeyir versin bir də. Sağ ol qadaram, Allah köməyiniz olsun. Allah sizdən razı olsun. Bizə dəstək olanların bütün Allah hamının köməyi olsun. Sizin də sən Ruslan olmaq şərtilə. Allah. Elşan qardaşın canı sağ eləsin, uzun bol eləsin. Bizə ki, kim dəstək olur, kim kömək olur, Allah köməklər olsun. Hı. Allah o dünən bizə çox danışa bilmədim dünən. O Sunqayıtdan bizə hədiyə yollayan bibi. Buradan üzüm tutub sadə edirəm, çox sağ ol. Allah səndən razı olsun, Allah ruzunu bol etsin, canını sağ etsin. Buradan da və izləyicilərimizi salamlayıram. Çox sağ olun deyirəm.
Özümü telefonum olub izləməsəm də qıraqdan izləyirəm. Çox sağ olun. Xeyr dua versiniz. Allah hər birinizdən razı olsun. Amin. Allah hər birinizin köməyi olsun. Amin. İşlərin işini eləməyə yanarı bilsən. Yox, nə olacaq? Heç nə yoxdur, qadan alın. Təmizləyirəm qadana, heç nə olmaz. İşim olsa bu gün evdəyəm qadana, bu gün də təmizləyə başlamışam. Hər gün evdə olmurdum, işdə gücdə oluram. Amma bu gün evdəyəm qadana. Bir daha yorulmayasın. Sağ ol qadan alım, Allah köməyiniz olsun, Allah sizdən razı olsun. Çox sağ ol. Sağ ol başına. Gördüyünüz kimi əzizləcilər, ustalarımız tam işdən qutarıblar. Gördüyünüz kimi tam qurub qutarıblar. Allah çox çox xeyir versin. Və o ağ olan yerlərdə quruyandan sonra emin suya qurulacaq. Və xahiş edirik. Xahiş edin, like atın və kanalımıza abunə olun. Oldu əzizlər, izlədiyiniz üçün çox sağ olun, Allah hər birinizdən razı olsun, Allah bütün xeyirxan insanların köməyində dursun, amin. Və maraqlı olmasa da izləyərsiniz və şərhlərinizi yazarsınız. Allah hər birinizdən razı olsun və inşallah bu gündən ikinci çəkizimizdə inşallah tam özü gəlib çəkər. Allah hər birinizdən razı olsun, Allah bütün xeyirxan insanlarımızı qorusun, amin. Çox sağ olun.